Şəhid İmaməddin Əliyevin nəşi rayonun Pirəzi kəndində ailəsinə təhvil verilib və vida mərasimi keçirilib. Vida mərasimində kənd sakinləri, şəhidin ailə üzvləri, qazilər, eləcə də rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Cənazə namazı qılındıqdan sonra şəhidin nəşi kənd qəbristanlığında atasının məzarı yanında torpağa tapşırılıb. Dualar oxunub, dəfin zamanı yaylım atəş açılıb. Qeyd edək ki, Əliyev İmaməddin Əliyağa oğlu 1992-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə itkin düşmüş sayılırdı. Deyirək, mən şəkkiz uşağa baxmışam, balamın ən körpə baxdı, 18 yaş olanda, məktəb qutaranda alıb əlimdən aparıblar. Görüb saldatlığını eləyirdi, 7 ayın müddətində mənim balam itkiyə düşürdü, atası yanına getmişdi, 3 günə sonra dedi ki, Quran haqqı görsən tanınmazsan. 3 günə sonra dünya qorxdu, mənim oğlum atası verdiyi pulu yanında yoldaşına verdi, xaçlaya bilmədi. 32 ildir əlimdən gələn onu eləyirəm. 32 ildə mən balama 32 il keçirmişəm. Amma yenə ümidim üzməmişəm, demişəm balam gələcək. 32 ildir gözümüz yoldadır. Hər yeri axtarır, Allah prezidentimizdən razı olsun, yəni gözümüz yoldan yığıldı. Bir də Allah şəhidlərimizə rəhmət elədi. Aqil Əsədov, Qurban Vidadi oğlu bugün informasiya proqramı üçün.